Bu yıl hansı siyasi partisi ya? Hatırladım, parlament seçkileri olacak. Çok güzel. Bak ne gözlüyorsunuz parlament seçkilerinden? Kalksın neyse bir yakışı. Ayrı ne gözler kalk. Siz kimler görmek istiyorsunuz parlamentte? Bizi fikirleşen adamları. Kimler görmek istiyorsunuz? Ad çekmeyeceğim. Parlamentte muhalefeti. Bu proporsiyonel olsa muhalefet galip gelecek. Eğer sahtekarlık olsa, eğer bu MCK şöyle MCK'nın sadri gene o isteyecekse, o gene pul yığıp, o gene o öz isteyleri pul yığıp gene çeşitli yüz adamlarını kurtardı. Siz konkret olarak muhalefetten kimleri görmezsiniz? Kimler değil mi? Nasıl yapsın? Ali Selimli bu bir. Semre Senli. Kerem Esenov. Sonra Rauf Qəhrəmanlı. Payızdan hansı hadisə baş verəcək? Allah'ın kimi hər şey yaxşı olar da. Siyasi. Siz siyasi istəyirdən içində. Parlament seçkiləri olacaq. Bəli, olsun. Nə gözləyirsiniz parlament seçkilərini? Şəffaf seçkilər sığın nə gözləyəcək? Şəffaf seçkilər keçiriləcək. Kim çox səs topladı, xalq kimi sevdi, o da millət vəkili olacaq. Kimləri görmək istəyirsiniz? Kimləri? İndi xalq kimi seçdi onu. Siz özünüz? Biz özümüzdə Allah qoysa seçkilər olar, sözümüzü deyərik də. Bu haqda heç nə deyəm mənə? Hər şeydən bizim Allah. Qatıladın parlament seçkiləri olacaq. O haqda kəlmə də keçəm mənə. Bilirəm nə seçkidir, nə vaxt olacaq onu da bilirəm. Kimlər seçiləcək onu da bilirəm. Çəkdim özgə. Nə gözləyirsiniz parlamentdə? Bax, bunlar gözləyirəm, bax. Bax, bunu gözləyirəm, bax. Onları çəkdək, oradakılar görsün ki, bunu gözləyirəm. Kimləri görmək istəyərsiniz, bax, deputat kimi? Deputat. Kimləri, kim təmiz danışır onu? Kim təmiz danışır, vətəni sevir, vətəni sevir, konstitusiyanın qanununa uyğun hərəkət edir, bax onu. Yaltaqlar, yalancılar, iki üzvləri yox. Heç nə. Hatırladın parlament seçkiləri olacaq, deputat seçkiləri. Hani onlar güzel teşebbüsü, biz de ses veririk. Kimleri görmek istersiniz parlamentte? Eş ne bileyim valla, biz pehle babayak. Nasıl deputatlar? Öyle özümüzün rayonumuzdan, öyle Agıl Abbas'ı. Kimler görmek istiyor? Bak deputat. Hiç kimi de görmeyi istemiyorum. Halbuki özü için işleyir. Pay seçkilər də nə bir? Parlament seçkiləri. Parlament seçkiləri olacaq. Deputatlar seçəcək təzə-təzə. O kimləri görmək istəyirsiniz deputat? Dəyişilməz olsun. Qoy nə var yerində qalsın. Valla təzələr gəlib nəsə deyiləcəklər. Elə köylülər yaxdılar. Seçki olacaq beləcək. Seçkilər. Nə seçkisi? Parlament seçkisi olacaq. Hə, parlament seçkisi olub mənə kömək eləyibdik ona mən səs verib. Kimləri görmək istəyirsiniz? Heç kim. Heç kim. Özümü görmək istəyirəm, amma qoymurlar qapımıza da küçədən keçməyə. Ki orada söz o deyəsən. Sizin deputatınız kimdir? Mənim deputatım, mənə kömək eləməyən. Seçkiləri bilirsiniz mi? Yox. Parlament seçkiləri? Hı-hı. Nə gözləyirsiniz parlament seçkilərindən? Nə bilim valla, heç nə. Kimi görmək istəyirsiniz parlamentdə? Deputata Sədaqət xanımı görmək istəyirəm. Çox yaxşı insandır, çox yaxşı adamdır. Ondan sonra Mikhail İzabelini görmək istəyirəm. Çox yaxşı adamdır. Belə yaxşı deputatları başa düşsən, onları görmək istəyirəm. Ki onlar dübarə seçilsinlər. Heç deputatın birini tanıyıram ki. Valla heç nə deyəmərəm, boş. Mənə şey yoxdur, mən tələsirəm biraz. Parlament seçkiləri olacaq. Nə gözləyirsiniz parlament seçkilərindən? Yaxşı olar. Deputatlar bizə yaxşı baxsa yaxşı olar. Bizim deputatımız Hacı Madardır, biz ondan çox razıyıq. Kimdir? Hacı Madar. Binəqədinin deputatı. Çox razıyıq, çox sağ olsun. Bizim əhaliyə yaxşı baxır, kasıblara baxır. Qarşıdan, valla o... Mən o siyasət nəzərdən maraqlanan deyiləm, şofir adamım. Parlament seçkiləri gəlir qabaqdan. Hə, parlament seçkiləri gəlir. Hər hənin yaxşı olar Allahın köməkliyinə. Ümidimiz var ki, ölkəmiz gözəl dolanır. Hər yerdə, bütün ölkələrdə qan axır. Amma sakit əmrəmanlıqdır, şükür Allah bizdə. Parlamentdə bak, kimləri görmək istəyərsiniz, millət vəkili? Kimləri görmək istəyərsiniz? Valla bizdə, mən Ağcabədi rayonunun, Tahir Rzaev var. Deputatdır, neçə ildir deputatdır. Yaxşıdır, yaxşı fəaliyyəti var, yaxşı savadlı adamdır.
Ümit gözlüyor ki bizim yollarımız var rayondan bir 8 kilometre arası. Söz verirken oranı çekeceğim. Deputatlar da ne işte? Yollar düzelsinler esas oldu ki. Prof kan aradan kaldırsınlar. Mektepler de açılır. Prof kaza da olacak. Onu aradan kaldırsınlar. Hamısına yakışsız oldu. Kimler görmeyiz parlamentte? Valla hiç tanımıram hiçbirini valla. Yani, öz deputatınızı tanımırsınız? Hansı rayon? Ben bu rayonda yaşamıyorum. Habersiz? Katar rayonunda. Yok tanımıram burada yok. Bu haftaca hiç ne, ne gözleyecek hiç ne. Çok olacak bu, niçin bu? Bu da takip olacak, hissetsin. Kimler görmek isteriz parlamentte, deputatı? Вообще hiç kimi. Absolutno никого. Там же никто не работает полностью.